Salam. Bugün sizi Kaspi Nərimanov filialı ilə daha yaxından tanış etmək istəyirik. Rus və ingilis dili kurslarımız peşəkar müəllimlər tərəfindən tədris olunur. 4-5 və 5-6 yaşlı uşaqlar Azərbaycan və Rus bölmələri üzrə müasir texnologiyalarla təchiz olunmuş geniş və işıqlı otaqlarda təhsil alır. Dərslərimizi əylənərək öyrənirik. Mərkəzimizdə Rus Dili Dərnəyi də fəaliyyət göstərir. Şahmat, taxta lövhə üzərində keçirilən strateji bir oyun növüdür. Yaddaşı gücləndirir, intellekt əmsalı artırır, hesablama qabiliyyətini inkişaf etdirir. Övladlarımız STEM dərslərinə qoşularaq məntiqi təfəkkürlərini və kompüter biliklərini inkişaf etdirirlər. Siz də övladlarımızı STEM dərslərinə yazdıraraq onların vaxtlarını həm əyləncəli, həm də səmərəli keçirmələrinə kömək edə bilərsiniz. Uşaqların bilik və bacarıqlarının inkişafına yönəlmiş həftəlik tədris materialları və Kaspi pedaqoqları tərəfindən hazırlanmış Kaspi Kids nəşrlərindən istifadə olunur. Kaspi Nərimanov, uğurlu gələcəyin başlanğıc nöqtəsi.